barədə heç bir məlumatımız yoxdur. Sadəcə olaraq bizdə belə bir məlumat var ki, bunlar atamı həbs elətdirir. Çünki bunlar rayona rəhbərdir. Bir vəzayında bütün birdən öz başınalıq, problemlər, yaranmış bütün problemləri bunlar idarə edir. Mən ona görə bizi ağır duruma salan, atamın həbsindən sonra ailəni represiya uğradan, məhz bu adamlardır. Məhz bu adamlardır. Bunların əmri bizim ailəni sıxmaq, bunların göstərişi bizim ailəni dağıtmaq, yer üzündən silmək, dəfələrlə çalışırlar ki, bizi pulla ələ alsınlar. Ona görə bu adamlar bizi zülmə tabi eləmək istəyir. Öz satqınları kimi, satqın kimi. Biz də bununla bağlı ölkə vətəndaşlığından imtina etmək istəyirik və etmişik də. Özünüz təqdim edin. Məmmədov Amid Samətdin oğlu. Qırağa niyə çıxdınız? Biz ölkə vətəndaşlığından imtina eləmişik. Fransa səfirliyindən müraciət edin. Sən bizi niyə çıxarsan? Yolu ki, yoxdur. Biz burada bomba patlatmıyoruz. Bunların da istəyir, biz də o istəyə tabi, ölkədən çıxmaq istəyirik. Bir dəqiqə görürüz. Ölkədən çıxmaq istəyirik. Gözləm bilir. Niyə gözləm bilir? Niyə gözləm bilir? Bak, bunlar quldurdu, bizi sıxınlar. Biz yaşamaqdan niyə gözləm bilir? Bir ölkədə ki, bunlara təza, iman dağılır. Niyə yaşamazıyam? Ben niyə gözləməliyəm? Sənə müraciət edəmək istəyirəm. Ölkə başına görüşəm. Ölkə başına görüşəm. Aç, hocam asafın bir emrine, emriyle ben önüne gelmişim. Biz de ne baktınlar vatandaşlar? Ölçe başlısın, emriyle ben önüne gelmişim. Niye ölçe başlısın? Emre mi ölçe başlıyorsun? Ben sana hiç sözünü davranmasın. Derdim. Geçim verildin, hocası da emre emir bana. Eski, azarmadın. Karnı yükselemeyle doğru. Nasıl böyle? Ne yapar? Şöyle bir de afar. Damat orada gözle kardeş. Anlaşma, orada gözlemek istiyor. Orada yok, orada gözle. Burası Azerbaycan doğru. Ağabey, bu Azərbaycan Niyə? İcazə ver, gelin, dərdimizi yaxınlaşır, gözləmək. Biz ölkə vətəndaşı qalmışsınız. Kim? Osmanlı'nın aparmağa bilirəm. Bəs dirə aparıb döydünüz. Kimi döymüş ya? Formiyanın 50 dəfə. Jurnalist olan kimi beləsiniz. Amma bölməyə keçən kimi, bugün necə jurnalist yoxdur, başqa cürdə. Ağıllı ol. Bayaq, şimdi niyə qalmamız kəsəsən? Niyə kəsəsən? Onunla göstərişi bax bu adamlar tərəfindən. Bax, bu adamlar tərəfindən təzirə olunur. Təzirə. Kərəm Həsənov prezidentin köməkçisidir. Bizim səsimiz. Yoxsa biz tək-tək yox, cəm şəkilində, ailə şəkilində intihar eləyəcəyik. İntihar. Səbəbkarı da budur. Ola bilər bundan sonra bir səsini gələməyək. Zəhmət olmuş. Niyə zəhmət olmuş? Qardaş, mən sənin şəkilini göstərmirəm ki, qoy onu bura. Kərəm Həsənovun şəkilini cırdılar polislər. Gəldim. Bu mənim qaldığım bir şəkildir. Mənə niyə ona əl uzadın? Mən əzəyəmin mən, sən bunu sana. Bu məni tərbiyəni başlamıyorsan. Bu məni böyüdü, sən bu məni böyüdü. Nə qısqın sən? Əl qoluna. Əl qoluna başlasın. Amma bu əzəyəmin şəkildir. Nə şişim mənim? Heç mənə bıraqmışım. Burada belə. Gözsüz, gördünüz bu söz bilə. Mən can boyanda sən bura çevirir. Bu xəbərim var. Mən də qazıyam, nə olsun? Nə qazı? Bu sən qazı olur. Qazı belə qazıdır. Necə olmur? Necə yer çatalım? Sən burada çevirəndi, mən bir can qoymuşam. Kim çək edir? Sən ana babacı kim qoruyub ben? Necə? Nə qoruyub? Mən və sən özünüz qorumuşum. Özünüz qorumuşum. Heç kim qoruyubdur. Başa düşdün? Niyə ki, düşmandır sizə? Düşmançılıq eləyirsiniz. Nə deyirik ki, nə işdir? Şəhid ailəsini çəkib, qazı ailəsini çəkib işıqlandırıb, problemləri çəkib işıqlandırıb. Kərəm Həsənovun bir dənə göstərdi. Cinayətkar axtarışı Kərəm Həsənov, Malik Həsənov, gözü tutsun. Deyim sizə mən. Onlara cinayətkarlar. Cəllabada zavod kimi istifadə edirlər, market kimi istifadə edirlər, Cəllabada elə bir gəlsinlər. Biz əsrüyü bilət Cəllabada. Əsrini Cəllabat təbii. Quldur kimi hərəkət. Biz çıxmaq istəyirik. Ön bir ölkəki iki dənə cinayətçinin əlində aciz qalırsa bu ölkədə yaşamaq özü belə cinayətdir. Bu ölkədə çıxmaq istəyirik. Boşuna heç nə istəmirik. Qardaş, demisiniz? Çamətdin mən onu tutmamısınız? Tutun, bırax bunu. Nəsə də demirəm. Biz ölkədən çıxmaq istəyirik. Ailəsi çıxmaq istəyirik ölkədən. Gedin, bizə yaxın olan İrandır.
Ak bayrağı görün, gel sırada öyle İran'a yoksa biz. Gel sırada kaçmış mı? Yolumuz yoktu. Başka yolumuz yok, başka yolumuz yok. Vallahi bize ona mecbur edirler. Onun kardeşi Malik'e sorup söz gönderir bize. Dönün öldürürsünüz, dürüzüm o kazıdan çıkartırım. Ne bileyim de öldürtür hepsi. Ondan söylemez onu. Biz bu ölkədən çıxacaq. Bu ölkədə vətəndaşına hüquqlarımızdan istifadə edə bilmirik. O qalıb yana. Acımızdan ölüyü, onu da qoyuruq yana. Nə çörək istəyirik, nə su istəyirik. Qardaş, bu ölkədə bloger söz azadlığı olmalıdır. O da Mətbuat, ASTV, Xəzər TV bunlar deyir var. Atam da yenir ki, ölkə rəhbərliyi, Prezident İlham Əliyev çıxışlarında dəfələrlə bildirib ki, ərazilərdən yerli sakinlər, mətbuat işçiləri mənə siqnal versin. Atam da bu siqnalı verib də, çəkib, işıqlandırıb, ölkə başçısı görsün. Bunlar da, bunlara da Kərəm Əsənova, Malik Əsənova da bunlar sərf eləmir. Onların çünki çirkin əməlidir. Onlar pul alır, birindən 100 min gətirir, qoyur harasa. Nə alır, gətirir, qoyur harasa bilir. Bu da onlara sərf eləmir. Bəli, Şöbiyyədə də getmir. Getdi də bəsdir. 3 dəfə, 5 dəfə, Allah dur, abartı, tıttı. Gedir qardaş, bir görəsən, istəmirəm. Nə bilim, çöldə bir səhv eləmirsən. Nədir 5 dəqiqə bir prokurorluqda bir nəfər vaxtı yoxdur biz qəbulda. Bey bilə çıxışlar eləyir. Niyə baxmırsan? Gedib prezident özünü dindirsin də valla nədir problemi? Saatlarla qədirmişik. Mən prezidentin bir əmrinə, ha qardaşımla bir yerdə getmişik canımızı, nə bilim, canımıza kesməyə getmişik. Allah qoruyursa qayıtmışıq, gəlmişik, düzdür. Biz hər bir söz demirik ki, prezidentin müşaviri və yaxud ki, siz hansısa bir adam çıxıb bizi qarşılasın ki, problemimizi, dərdimizi ver. Çünki bu Kərəm Əsənova, Malik Əsənova, ancaq prezidentin insanı. Başqa bir adamın gücü çatmır da. Neyinə bilər? İşte adi serjant, adi polis bölməsi. Neyinə bilər? Kərəm Əsənov bilirsiniz kimdir? Prezidentin köməkçisidir. Neyinə bilər? Bax ona adi bir serjant gəlir, deyir ki, deyirəm dərdi. Neyinə bilər? Bunlar bizi Fransa səfirliyinin qabağına qoymur getməyə. Bir addımlıqda dayanmışıq, deyirlər ki, yox getməyək. Qardaş, biz neyin edirik? Ölkə rəhbərliyinə dəfələrlə müraciət edib, kömək istəmişik. Dəfələrlə kömək istəmişik. Səsimizə səs verən yoxdur. Bir dənə yolumuz, ağ bayrağı götürüb. Normal şəkildə, bax, belə normal qaydada yola salmırlar. Gedək dayanıq sərhədlərin birində, nə bilim, İran, Ermənistan, Rusiya ağ bayrağla bizi qəbul eləsin. Ermənistanda əsir yaşamaq bilərəm ki, mənim vətənimdə mənim nəsəb incaram da olurlar. Bir vətəndaş kimi, heç kim, bizə ancaq Cəlilabadda əsir kimi saxlayırlar, əsir. İndi gör, bu jurnalist olmayan yerdə bizə nə qarırlar, getmirəm şöbəyə daha ki. O ora çəkir atır, bu ora çəkir atır. Nə formu hörmət edirlər, nə deyəcəklər? Heç zat demirlər, bizi çağırırlar sadəcə olaraq. Deyirlər, yaxşı olacaq, narahat olmuyor. Bu yaşayış, bu pul sürü, hər şey sürü. Sabah yox, bir gün bırakacaq, özümüz də bilirik. Səhv olur, nə olur, nə olur. Vso, sabah yox, bir gün, bir aydır atam həbsdədir. Deyirlər, qoy 2 ay otursun, sonra bırakacaq. Niyə otursun axı, mən başa düşmürəm. Səbəb olmalıdır, cinayət eləməlidir. Kimsə əgər Qurana inanırsa, o Quran haqqı atan cinayət eləməyib. Konstitusiyamız haqqı, kimsə əgər pərəstiş eləyir ulu öndərə, o ulu öndərin Quran haqqı atan cinayət eləməyib. Quran haqqı cinayət eləməyib, Allah haqqı cinayət eləməyib. Yəni, keçən dəfə biz götürük, bizə burada dedilər ki, bir həftə inşallah olacaq, yəni azadlığa buraxılacaq Səmədin Məmmədov, yəni ki, bilirik ki, cinayət eləməyibdir. Biz getdik, gördük ki, bir həftə bizi susturublar, sanki oturmuş yerində. Material toplayırlar rayonda, çox adam axtarırlar, rüşvət təşkil edirlər ki, dinən ki, Səlahəddin məndən pul aldı, elə bilir, pensiya çıxardı, elə bilir, nəsə düzəldi, düzəldi, belə bir zamanda var. Yəni, bunlar bizi Allah'ın bizi götürmüşlər. Yəni, bunlar bizi Allah'ın bizi götürmüşlər. Yəni, bunlar bizi Allah'ın bizi götürmüşlər. Malik Əsənov, sizin düş bir dənə Cəlilabada, görə Cəlilabadda kim tanıyır Malik Əsənovu? Deputatımızdır. İllərdir kim tanıyır onu? Rusumum yoxdur, olsaydı, bu günə kim mən burada qalsaydım, bu haqsızlıq, heç kişi də öldü. Qardaş, biz vətən xaini də öldü. Ölkə rəhbərliyinə qarşı gəlmirik, dövləti dağıtmaq fikrimiz yoxdur. Biz sıradı bir adamıq. Bizim işimiz yoxdur. Bizim işimiz bilirsiniz. Nəyi bax, bunlar döyüşdə iştirak edir. Bunlar küçə süpürür. Biz küçə süpürgüsüyük. Küçə dəmizləyirik. Kimisə zibilin axtırıq pulla. Bax, biz bu adamlarıq. Böyük adam döyürük. Arxamızda da heç kim yoxdur. Allahdan başqa heç kimimiz yoxdur. Biz sadəcə qanunsuz Azərbaycanda qanunsuz əxslərə son qoymaq. Niyə də mən niyə gəlmirəm? Azərbaycan görür qardaş bura. Sən bizə niyə qadağa qoyursun? Gözlüyüm.
Kardeş biz de gelip Fransa Ben niye bunun sebebini yapayım? Vazifesi, imkanı kardeş, bizim bir tane yolumuz var. Şahsen ne baş prokuror, ne Ali Nağıyev, DPP, hiç kim bizi istemiyor kabul eləmək. Ölkü başçısı, Prezident İlham Əliyev bizi kabul eləməlidir. Vatandaşı olarak bize kulak asmalıdır. Benim adımı Kerem Məsulun malikasını dəli kimi qənəmə verir. Nədir, mən o vaxtı xəstəlikdən müalicə olunmuşam. Mən dəli görürəm. Mən burada nədəki iqtisadiyyatın enməsindən, qalxmasından danışmıram. Mən valideynim olan atamın qanunsuz həbsə son qoyulmağın qışqırıram, bağırıram. Ya məni öldürəcəklər, ya bu həbsə son qoyulacaq. Bunun başqa heç bir yolu yoxdur. Bizə xəbər göndərməklə, nə bilim, həyətimizə gecə adam salmaqla, maşının sidinliyinə yaz atmaqla, bunlar yoldur, vallahi Kərəm Həsənov, Malik Həsənov, Rafiq Cəlilov. Bunlar yoldur. Allah haqqı bizi dala etsad eləyə bilməyəsiniz. Biz bu ölkə vətəndaşından intina eləyirik, istəmirik. İstəyir bunun cəzası qanunla varsa bizə həbs eləsinlər. Amma yenə də çıxıb 5 il həbsdən sonra yenə intina eləyəcək. İstəmirik də. Bir vətəndaş ki, qanunsuz həbs eləyə. Sonra bizə deyərlər 2 ay otursun, 3 ay otursun. Niyə otursun da? Yaxşı, buna bir adam çıxsın desin ki, bu adam 2 ay oturub plan cinayətə görə. Əlin bassın konstitusiya kitabına. Nə bilim, qəbrəstanlığa and etsin, Qurana and etsin, kimə and etsin, desin ki, bu adam cinayət edib. Eləməyib, bax, özləri də bilir. Gedir qaldalıqda baş prokurorluğa deyir, bilirik. İndi bilirsən, niyə buraxmırsan? Gözlə, qardaş, buraxırsan, qadılı alın, başvur edin, əmin verir, buraxsınlar da. Yaxşı, başa düşdüm, səhv eləyib, hansısa kiçik məmur səhv eləyib. Biz də o səhvin düzəlməyini istəyirik, ya. Bəlkə də hansısa qurum istəyir, hansısa prokurorluq qurumu istəyir bu səhvi düzəlməyini. Kərəm Həsənov, Malik Həsənov. Sıra sonra adam tapır, əmir verir və yaxud rüşvət verir, nəsə deyil, onun dərinliyini bilmirəm. O məsələ kökündən silinir. Apellyasiyanda ələ keçirdilər, 2 dəqiqə apellyasiyanı keçirdilər, mən özüm iştirak eləmişəm, qapı alıram. Bir vəkili danışdırdım, zərər çəkəni danışdırdım. Müstəntiqdir, 2 dəqiqə bunlar nətər ifadə verdi, nətər danışdılar, 2 dəqiqə. Bütün ölkəni ələ keçirdilər, hər yeri. Bizi istəyirlər ki, yolumuzdan, nə dərəcək? Biz o prezidentin əmri ilə biz ölümümüzə könüllü getmişik. Deməli biz ölümdən qorxmuruq. Bizi ölümdən, nə bilim, nə nəsə hədələmə, təhdid eləmiyik. Bizim bir istəyimiz var ki, bilməlidirlər ki, Saməddin Məmmədov canıcı qanunsuz olaraq həbs olunur. Bir cinayət törətməyib. Vallahi billahi cinayət törətməyib. Gətirib göstərsinlər ki, filan cinayətə görə, ictimailəşdirsinlər, göstərsinlər filan cinayətə görə həbs olunubdur. Və mən də razılaşıram. Axı bunu heç bir cinayətə görə həbs eləmirlər. Səbəbi əslində hamıya məlumdur. Bəli, onu Kərəm Həsənov, Malik Həsənovun krallıq elədiyi Cəlilabad rayonunda olan özbaşınalıqları çəkib işıqlandırıb. Bu da bir növ, bir mənalı prezident qarşısında, rəhbərlik qarşısında Kərəm Həsənova söz gətirildi, damğa gətirildi. Ona görə bunlar bu məsələni örtbasdır eləmək üçün bütün problem, gör nə qədər Cəlilabadda problem var, o problemləri həll etməkdənsə səbəb yolu atamın həbsini seçdilər. Bu da ki, bunlar üçün görürəm əlverişlidir. İndi Cəlilabadda yenə də özbaşınalıq başlayıb, ağac kəsimi başlayıb, nə bilim, başqa-başqa şeylər başlayıb. Bizə də bu maraqlıdır, şəxsən mənim üçün bu maraqlıdır. Çünki bu dəqiqə biz millət olaraq acımızdan ölürük, ailə olaraq acımızdan ölürük. Biz azdır dərdindir, çörək dərdindir. Amma hal-hazırda bizim maraqlıdır ki, bugün iqtisadiyyat çökür, iqtisadiyyat qalxır, bizim üçün fərdi təbodu yoxdur bunun. Biz atamın həbsdən azad olunmasını istəyirik. Bu məsələyə ki, baxılmadı, biz vətəndaşından intihar eləmişik, bəy. Biz vətəndaşdan intihar etdim, bəy. Ha? Vətəndaşdan intihar eləyik, biz çıxalım vətəndaşdan. Mən başqa ölkəyə... Aydındır. İmkan verin də, xaric eləm də, imkan verin də. Niyə qışqırırsınız? Ya da imkan verin. İmkan verin, işinizi görün. Birsiniz də bizim üstümüzə təyin edin. Bizim polisliyi bəy, nə şikayətimiz var bu orada? Nəsiniz də sizinlə başlayacaqsınız? Bizim sizdən nə şikayətimiz var? Nə sizdən kiməsə şikayətimiz var? Bizim sizdən heç bir işimiz yoxdur. Biz iki dənə yol qoyduk. Ya ölkə başçısından birbaşa görüşəcək, dərdimizi ödəyəcək, kömək ödəyəcək. Ölkə başçısından. Bu gün siz bizə söz versiniz ki, atam həbsdən çıxır, yenə bizə lazımdır.
Mənli ölkə başçısı. Hanı Onu da sizə söyləyə bilməzsiniz. Vallahi mən də irəli qoymuşam. Bu dəqiqə mən görmək istəyirəm. İmkan verin. Çəkin tutarım sonra. Bizim problemimizin həlli üçün fayda olsun. Bizim problemimizin həlli üçün Mən qazıyam, bu tərəf prezidentin bir əmri ilə döyüşə getdim, ölümə getdim. Mən də xahiş edirəm ki, məni qəbul eləsin. Və köməkçi yönəlsin, mən dərdim. Özü deyiləm, demir ki, tərbiyəli borcumuzdur. Mən də deyirəm ki, başa düşürəm. Mənim də ki, məni tərbiyə eləyəm, böyüdəm, valideynləyəm, hepsi olur. Keçən dəfə siz söz verdiniz ki, baş prokurorla məni görüşdürəm. Yox, qəbul edirəm. Qaldı bir serjantın biz başına oturuq. Yenə də söz verirsiniz. Kərəm Həsənovdan cüzü salaq, Cənab Prezidenti. Nə oluyor? Yəni, Cənab Prezident mənə qəbul edir ki, mən çıxıb, mən dərdim edir. Yox, həyəcandan vuram, satırmışam, mənim problemim. Siz mənim problemimi həll edə bilməzsiniz, müəllim. Çünki sizin Kərəm Həsənovdan cüzü satmıyorsam, bilirəm. Ona görə mən bilirəm və başa düşürəm. Sizin kimi 70 dənə məni polis rəisi qəbul edir. Çıb müstəntiq rayonun canına ki, birinə deyir ki, 1000 manat verim, ya pensiyaya düzəldim, birinə deyir sosial yardım sənə düzəldim, birinin pensiyası kəsdim, bunların hamısı qorxusundan danışmır o adamlar, mənə üzbəyiz deyir, sənə plan qədər plan şey verim, xahiş edirəm ki, Samətin üzünə dur, yoxsa mənə tutacaqlar, heç bir Samətin üzünə dur, yoxsa mənə tutacaqlar. Ölkə başçısı özü də çıxış elədi, dedi qazilərlə düzgün rəftar aparın, əl vırmayın, onlar bizim fəxrimizdir, döyüşdü də, nə danışsan, bu olmayan kima da, hələ bunu çəkə-çəkə biz öldürürlər. Abi səsimizi eşit də, yaxşı, baxmısan, çıxar-çıxar gedək də bu xarabadan, bu ölkədən, işləmir də qanun. Biz ölkədən çıxmasın, maşın bir şey istəyirik, demirik bizə maşın verir, ev verir, nəsə pul verir, demirik ki, biz ölkədən çıxmaq istəyirik, başqa ölkə, qaçqın kimi sığınmaq istəyirik. Medal yox, o mənə bunun hörməti, dəyəri lazım. Mən desəm ki, mənə prezident ölkədən maşın, mənə maşın verir, ev verir, nəsə verir, mən deyərsəm, mən valideynimin qanunu sütəbsinə, mən... Yox deyirəm, sütlarım, başqa heç nəsə demirəm. Bizim problemimizi səhv edə bilməz. Bizim problemimizdə siz özünüz də boynunuzu alın ki, siz bizim problemimizdə həll edəyək. Yox, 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 yox. İmkan verin, dəfə gəlmişim. 3-4 dəfə gəlmişim. Sizin xahişinizdə, mən oradan satanda. Məni hər orqan çağırır, şərəmin sifarişi ilə çağırırlar, damdırlar, gelirlər, öldürəcək. Məllim, 3-4 dəfə gəlmişim. Mən tərdaşım, mənası yox. Yox, başa nəsə? Mən nə qarım? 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 Köməkliyiz olar ki, sədər edəyimiz qəbul etsin, biz qaçqın ki, başqın ki, heç sığınmayız. Mən... Burada məsələ həll olunmur. 3 dəfə gedmişim. Orada deyiriz yerə 3 dəfə gedmişim. Məsələ həll olunmur. Məllim, 3 dəfə gedmişim. Dediyiniz yerə 3 dəfə gedmişim, Allah. Bizi yalan çıbətlərlə, nəvi bir həftə gözdə 10 gedmişim. Məllim, gedmişim, qadım alın, nə qayırım mən burada. O mən yaparım, o mən yaparım. Yoxdur, ben niyə yaparım? Biz sizi gələcək. Mən yaparsam. Bu məni xarapasın. Bak, dediniz yerə, Qurana and olsun deyirəm. Allah tanıysan, Allaha and olsun deyirəm. 3 dəfə gedmişəm ora, 10 gün, 10 gün gözlədim ben məni. Deyirəm, getmirəm, istəmirəm, boşu durum. Burada qalacağım ha. İdmanında, qardaş, idmançı olmuşuq, bayrağı qalxırmışıq, Respublika, beynəlxalq yarış, aprel döyüşləri, bu müharibə. Yəni, tərbiyyəsiz bir hərəkət elə, bizim də böyüdən valideyn.
indi dilim durğuzurlar. O da deyir ki, and olsun Allah mən Səmədli Məmmədov vermir. Sadəcə bu Kərəmci təsir edir ki, şən götür. İndi bu Ama bunu verir, bunun hürmeti lazımdır bize. Bu yok, hürmet. Kardeş, benim valideynim qanunsuz həbs olunur. Allah'ın anlarsan, Kur'an'ın anlarsan, Kur'an'ın anlarsan, Allah'ın anlarsan, Kur'an'ın anlarsan. Ben cevap verdiğinde görüş, önce başta görüşmek istiyorum. Başta görüşmek istiyorum. Biz burada olmayacağız. Gel kardeşlerim. Gelin bir yerde devlet elimizin. Kardeş, bu sirrəşməli bizim böyük, əzizim, bizim böyük bir məsələmiz yoxdur. Biz sadəcə olaraq, prezidentlə görüş Bütün bu vətəndaşlıqdan imtina etmə olsun. Məsələn, Kərəm Əsənovun haqqında danışmağımız olsun. Bizim atamızla bağlıdır. Bizim atamızı o insan hadd gələtdirir. Tərrəkdirib, hadd gələtdirib. Yani ki, o elə bir adamdır ki, Cəllabadı özəl müəssisə kimi istifadə edir. Biz də Cəllabadı onun əsirləri. Gündə bir söz göndərirəm. Gündə oturur yerində, sizlə də öz yanına göndərirəm. Bəbirim, tıraş şeyləyirəm, bəhmə şeyləyirəm. Üç dəfə gedmişəm, qeyrət olmuşsa, üç dəfə gedmişəm. Burada durmayın da. Bir de söz oldu. Niye? O da birbaşa, onun hedefi birbaşa. Önce rəhbərliyinə, önce siyasətə xələl gətirməkdir. Azərbaycan adına xələl gətirməkdir o qardaşlar. 74 yaşında arvadı hələ bizə ayda bilmir.
Rajdan formada girdiler. Hala ayrı. Gelirmez ama var diye bu vardı. Ne olur olsun bize mani olmamalılar. Malik Həsənov, rayon rəhbəri Rafiq Cəlilovun birbaşa göstərişi ilə həbs edilən bloger Samətdin Məmmədov azadlığını istəyirik. Başqa heç nə. Bu müraciətlərimizə də baxılmaması üçün səfirliklərə müraciət edirik. Bizim maddi imkanımız yoxdur üsum ödəməyə, bizim maddi imkanımız yoxdur bilet almağa. Bizi bu ölkədən çıxardın. Əks halda bizi öldürəcəklər. Adım qoyacaqlar xəstini öldü. Adım qoyacaqlar özün astı öldü. Vallah bizi ölüm gözləyir. Ha daim kimi bizi də həbs edirlər. Silah çıxdı, nə narkotik çıxdı, o çıxdı, bu çıxdı. Nə bilim filan xuliqanlıq elədi, belə elədi. Necə ki daim həbs elədilər. Bax indi bu dəqiqədə hamı bilir, bax bütün ölkə bilir. 12 qanun siz həbs olunub. Allahımıza and olsun qanun siz həbs olunub. Quran and olsun qanun siz həbs olunub. Kimə and inanırsa ona and olsun ki deyirəm qanun siz həbs olunub. Atam, atam müraciət edirdi. Atam son çıxışlarında müraciət edir. Rayon Mərkəzi Xəstəxanasında gedən öz başınalıqdan. Baxılmadı. Bir hafta, bir ay bundan qabaq atam həbs olunandan sonra 3 dənə anı ölüb orada. Doğum vaxtı 3 dənə anı ölüb. Niyə baxılmadı? O anaların hamısının ahı, o rəhmətə gedənlərin hamısının cinayətin məsuliyyəti Rafiq Cəlilov, Ömür Azərxanov daşıyır. Bunu xəbər verir də pis şey. Çünki Ömür Azərxanov Kərəmin qohumudur. Torbaq Şabası midir Kərəmin dayısıdır. Ondan sonra Rahim Kərəmin qohumudur. Bizim rayon zəhmdir. 23-24 lirə Kərəmin qohumudur. Rayonun özləri zavod kimi istifadə edir. Qutardı getdi. Yan canlaması cəmaət birliyi. Haklı adalet törekli diyoruz. Ben de aklım çarabildim. Başka bir şey değil mi? Başka bir şey olabilir. Sağ olabilir. Sağ olabilir. Sağ olabilir. Sağ olabilir. Sağ olabilir. Qardaşlarımızdır polislər. Polislərlə bizim də bunlar həmişə köməkdir. Bizim də düşmənlərimiz. Biz də həm də qarşı şeylə gəlin, gedən polislərlə hər halda qarşılaşırıq. Bir dənə də görək nə var. Kimdən görüşəndə? Kimdən görüşəndə? Adiyyətdən. Çünki bizim
yaraşmaz ya. Bak bu bana ne de yaraşır? Yaraşır, yaraşır. Atamızın hadisi. Kişiyi yaktırır. Bunu sivil yolla halledebilirler. Sivil yol koymuyor. Burada oturmaz. Mənim daimi qanunsuz cinayətsiz həbs eləyiblər. Vallah deyirəm heç bir cinayət etməyib. Bildin? İndi bax yaxşı bunlara yaraşır ki, qazinin atası döyüşsün, nə bilim dayısını tərbiyə eləyib böyüdü. Mənim atası böyümüşəm, məni daim böyüdübdür. Yəni ki, böyüdən kişini, mən sənə deyirəm, tutmağa bir ay içərdə yatır, xəstə adamdır, ürəyinə əməliyyat olubdur. O yaraşır dövlətə, belə yaxşı yaraşır. Hansı yola çıxır? Mən deyirəm yaraşır. Necə olar yaraşır? Dövlətdir, amma bak gözəldir, sən zəllabadı kərəm asarın, zavod kimi istifadə edir. 24 tabiyyatı var, mən deyirəm, ağzımla öyrəm. Ölkə başçısı ilə görüşsün, təkcə atamın problemi həll olmuyor. Onunla bağlı bütün zəllabadın problemləri. Mən də bir qazi kimi yoldan keçirdim buradan uşaqlar. Mən valla tanımıram sizi, bak indi gördüm. Ona görə gəldim, gördüm ki, nə var, nə var, nə var, xahiş edirəm. Sizin buradan gedəyim, başqa yerdə söhbət edəyim. Sən ki, hal gəl, gəl. 10 dəfə aparırlar, bir ayda içərdədir, 2 ayda artırırlar. Allah qapısını açdı, Allah kömək olsun. Allah Allah. Siz də dəfələrdən etiraz aksiyalar keçirmişsiniz. Burada olsun, bu məsələ həll edəyim. Bu günləri problem var, nə deyə bilərsiniz? Mən deyərdim ki, hər şeyin öz yolunu. 44 gün adsız qaldıq, indi nə olsun? Sivil qaydada sizlə də etiraz aksiyası keçirmişsiniz sahı dəfələrlə. Ola bilsin etiraz aksiyası keçirdi. Ya oğlum təqiq mətbuatda gedir. Amma bak xahiş edirəm. Prezident administrasiyasının öndə çəksəsi çəkmişim. Mən də köməkləyəm. Sizin etdiyiniz etiraz aksiyası. Bizə düşən ölkə başçısına. Həll oldu mu yani? Biz onun əsgəri olmuş o amına. O sərəncam verəndə elə aprel döyüşlərində oldu. Mən könüllü sərəd qoşulayım. Çevikdə xidmət et. Onun sərəncam verən üçün könüllü müharibə qoşulmuşam. Əziz qazımız, bizim atamız. Həyatda bir dənə oğlum mülkü var idi, Kamazı. Sərəncam verilən kimi, yollandı qara partiyi qordu. Kamazı bax, şofiri mən idim, mən hərbiyə yararsızlanamam. Məni qoydum Kamazı isə göndərdi hərbiyə. Cəbraildə də Kamaz vırıldı, partladıldı. Hələ indiyə kimi bir manata pıldırmıyım, adın da tutmuyum. Özüm ətbaq istəyirəm, özüm Türkiyənin İstanbul'u. Başa çıxdım, başa çıxdım sizi. Başa çıxdım sizi. Mən Türkiyənin İstanbul şəhərinə könüllü müharibə gəlmişəm. Sizdən yar o şeyin xahişini eləmin, ölkə başçısına göstərir. Mən sizlərin qarşısında bir daha baş əyirəm. Allah Allah. Sən bizim qardaşımızsan, Allah danışar. Bu səsimizi eşitsin, inşallah. Yəqin ki, adiyyatlı qurumlar görən. İnşallah, biz də görməyik. Biz ölkə başçısını görməsin. Rayına çatan kimi Kərəm, o Kərəm məsələ bizim üçümüzdə şəhərdə. Bir daha axsiyyə keçir, sizə axsiyyə keçir, sizə axsiyyə keçir, sizə axsiyyə keçir, sizə axsiyyə keçir. Bir kəlimə desin, sizi də şərrətdirəcək. Allah canını sağ olasın, xarşı başa düşürəm mən sənə. Sən də mənim dərdimi, fikrimi başa düşürəm, sizə gelirdim. Anladım, başa düşürəm. Bizə deyiblər ki, bak gelirəm səndən mən, bak gedməyəm söz demirəm. Amma bizə deyiblər ki, qeyrət mənim olsun. Bir də ax şey keçsin, bir də belə bir şey eləsin, sizi həbs edir. Yəni, açıq-açıq özümə deyiblər, qeyrət mənim olsun. Deyiblər, mən sizə xahiş edirəm ki, dəvət edirəm ki. Mən yaxşı, sənə deyirəm ki, 3 dəfə gəlmişəm, rəis, babaş olsun, 3 dəfə gəlmişəm. Gedmişəm, nətən gəlməz, mən gedmişəm. Çətən rəsim bir ayın 21-ci borç bölməsi gedmişəm, deyiblər, gel otur, girib bir həftə, səbər ol, həll olacaqdır. Qarşısında aksiya keçirmişəm, orada aparıblar, həll olacaq, nə vaq? Çünki keçir, bilirsiniz, nə vaq? Bir ay yarımda atam əmsədə. Mən burada oturacaq, biz burada oturacaq, biz burada oturacaq, biz burada oturacaq, elə bir məsul bir şəxs yoxdur, getib bunları, bunları. Köməliyəm, məqsəd atamaların çirkin əməlləri çıxmaq. Qəyib o eləmiş ki, elə ki, o bir daha. Qəyib o eləmiş ki, kərəməsi oldu, qardaşın yaşı. Qəyib o eləmiş ki, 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 qəyib o eləmi